Sıra hakimiyyəti Mehdi müəllim Səlimzadə bizə dedi ki, mən sizə köməkliyə eləyəcəm, ev eləmir. İndi gedirəm icra hakimiyyətinə, məni qəbul eləmirlər, məni başçının qəbuluna bıraxmırlar. Kanalımıza müraciət edən Göyçay rayonu Çərəkək kənd sakini Əli Əhmədov deyir ki, o ölkə başçı İlham Əliyevə məktub yazaraq 4 övlad atası olduğunu, evinin pis vəziyyətdə olmasını və atasının 1-ci Qarabağ döyüşçüsü olduğunu bildirərək ölkə başçısından kömək istəmişdi. Bundan sonra Göyçay rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadə onları qəbul edərək onların evinin təmir etdirəcəyini desə də, evləri təmir edilməyib. Üstəlik evlərini təmir edəcəyik deyərək Mənzil İstismar İdarəsi gəlib evlərini söküb, indi isə işləri yarımçıq qoyaraq gediblər. Vətəndaş yenidən ölkə başçısı İlham Əliyevə müraciət edərək onlara öz köməkliyinin göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Salam, mən Göyçayların Çərəkək kəndi sakini Əhmədov Əli Şakirovu. Mən buradan 8 aralar ölkə başçımız olan cənab prezidentimiz İlham Əliyev cənablarına müraciət eləmişdim ki, mən 4 acıyaslı uşaq atacağım, 3 oğlan birimiz. Yəni, mənim evim uçurdu deyənə, üzüsü köhnü idi, bəzi çəsim materiallar. Müraciət eləmişdim, kömək istəmişdim. Heç bir yerdən də 1 manat gəlirim yoxdur. Atam da müharibə əlildi 1992-ci ildə ağlımda yaralanıb əlilliyini ala bilmir, onlara da mən baxıram. 67 təvəllüddür. Bir ayağı işləmir, güllə yarasalıb. Anam da 1965-ci təvəllüddür, o da 5 dəfə əməliyyat olub, onlara da mən baxıram, heç bir yerdən gəlirim yoxdur. Mən ölkə başçımıza müraciət edib, kömək istədim və məni sonra Göyçayların icra hakimiyyəti çıxardı yanına, bizi qəbul edib. İcra hakimiyyəti Mehdi müəllim Səlimzadə bizə dedi ki, siz heç bir yerə müraciət edib yalnız eləməyin, mən sizə köməkliyə eləyəcəm, evin üstünü də dəyişdirəcəm, köhnələn materialların hamısını dəyişəcəm. Və bundan sonra icra hakimiyyəti sağ olsun, mənə kömək elədi, mənə iş tapıb, mənə iş verdi, Allah kömək olsun. Yəni işləyirəm, 230 manat maaşdır, onun 100-ün yol puluna verirəm, nəsə 130 manat qalır, Allah bərəkət versin. İşıq pulumuz da canlı, işıqmır, qazımı da bugün sabah gəlib kəsirlər. Yəni mənə elə bir... Sonra bu yaxınlarda bir az material aldılar, bir 30 dənə azad verilər. Jekdən adam yollardı, icra hakimiyyəti. Bizə adam göndərdi, hansısa bir 10 gün olar ki, sizin evin təmiri üçün başlayırıq. Yəni evin üstünü dəyişəcəyik, köhnələn materialları dəyişib verəcəyik. Və gəldilər, evin üstünü söktülər, bu 10 gündür. İndi gedirəm, o icra hakimiyyətinin köməkçisi var, Vahid müəllim. Gedirəm onun yanına ki, bəlkə belə də müəllim. 5 nəfər Jekdən yollardı o adam, gəldilər, söktülər. Bəs belə olmazaq, biz 10 gündür qonşularda qalırıq, evdə deyib, bax, belə dağılıb, üstü yağış, söküntüdən sonra yağış bu vəziyyətə qoydu evi, üstü zadı yoxdur. İndi evin içərisində də çoxlu ziyan dəyib, heç yanı dəyib, şey eləmir. İndi gedirəm icra hakimiyyətinə, məni qəbul eləmirlər, məni başçının qəbuluna bıraxmırlar. Vahid müəllimə zəng edirəm, dəfələrlə zəng edirəmişəm, Vahid müəllim də yanıb. Dünən də qəbulunda olduq, Vahid müəllim deyir, bizdə imkan yoxdur, səhər 100 manat köməkli elə bilərəm. Mən də dedim, ay Vahid müəllim, 100 manat işlik görək bu, bunu mən nə ayı bilərəm. Bəs salım, kömək eləmirlər, indi 8 baş ailə qalmışam çölda, özümdə 3 oğlan, bir qız atasıyam, 8 baş ailəyə baxıram. Bax, qalmışam belə, mən burdan ölkə başçımızdan kömək istəyirəm, yəni kəndimizin icra nümayəndəsi, bir az onlar kömək elədilər, bir cəmi 40 dənə şifr alıblar belə. 100 metr yeyə qalıblar və salam. Bundan sonra kömək eləmirlər, bax, qalmışıq çöldə. İndi biz hal-hazırda qorşularda yaşayırıq, evimiz də üçün açıblar, icra hakimiyyəti də deyir ki, nə bilim icra hakimiyyəti deyir, yəni yanındakılar deyir ki, bizim imkanımız yoxdur, getdikələr. Özüm də qorşqaç tapmışam, bir əzə, bir 600 manatlıq da material mən almışam. Qorşqaç tapmışam, yalnız almışam. İndi qalmışıq çöllərdə, mən ölkə başçımızdan kömək istəyirəm. Məli icra hakimiyyətinə bıraxmırlar bizi, gedirik, bıraxmırlar. Çox sağ olun, Allah köməkiniz olsun.